Aparılan araştırmalar nəticəsində bəlli olur ki, bu gizemli hepatit dediğim ve naməlum hepatit dediğim ve bazılarının altında adenovirus dediğimiz xüsusi viruslar, bazılarında ise koronavirus aşkarlanır. Yani bizde de bu Ümumiliyyə Səhiyyə Təşkilatı Avropada ve Amerika'da bu naməlum mənşəli hepatitleri açıqladıqdan sonra Azərbaycanda Səhiyyə Nazir qurumları tərəfindən epidemiolojik baxışlar keçirildi dərhal. Ve hal-hazırda ülkemizde bununla dair her hansı bir vaka, her hansı bir xəstə təsbitini aşkarlanmadı. Hal-hazırda ülkemizde tam rahatlıkla bunu deyə bilərik ki, günümüzde hal-hazırda bu ne səbəbi bilir, o bəlli olmayan hepatit yoxdur. Yani burada bəzən belədir ki, gizli gedə bilərmi və yaxud da heç bir simptom verməyə bilərmi? Yox, genelde bunlarda bu gözlərdə sarılmadı, bulantıdır, qusmadı. İstərsiniz bunu, yani COVID biraz gizli gedə bilirdi. Heç bir simptom vermədən sadəcə burun axıntısına falan gedə bilər. Amma burada ciddi gözə sarılma falan olduğuna görə istərsən valideynlər dərhal narahat olub onu klinikaya uşağa gətirirlər. Ona görə hal-hazırda aparmış araşdırma nəticəsində ölkəmizdə rastlaşmadıq. Amma bunu da deyim ki, gələcəkdə ola bilərmi? Ola bilər. Yəni bu şey deyil. Biz Azərbaycan dünyadan təcrid olmuş bir ölkə deyil. Tamamən gəliş-gediş və yaxud da beynəlxalq münasibətlər. Əlaqələr var, get-gəl var. Ona görə gələcəkdə ola bilərmi? Ola bilər. Amma vətəndaşlarımız, valideynlərimiz təşvişə düşməsinlər. Bunun üçün dediyimiz kimi təkrar, xüsusən də burada ən çox yenə oral yolundan, yəni ağız yolundan bulaşma yoluxma ehtimalının yüksək olduğu üçün uşaqlara dediyimiz bəyəki şeylərdir ki, eğitimlərdir ki, maarifləndirmədir ki, bunlar mütləq şəkildə uşaqlarını ötürsünlər və özləri də hepatitin əlamətlərini mütləq şəkildə özləri də öyrənmiş olsunlar ki, nədir bunlar? Gözləri dediğiniz kimi sarılıq, uşaqda kəskin halsızlıq, bulantı, qusma, yəni bu şikayətləri aşkarladıqları andan heç bir şey gözləmədən direkt klinikaya müraciət etsinlər.